Birisini gəlir, ixtilaflı olan məsələ yoxdur. İxtilaflı olan məsələni gəlir səndən soruşur, eyni adamdır, tanıyırsan. Gəlir deyir ki, namaz tərk edir, yəni səhlənkarlıq ucbatına hökmünədir. Misaldır ha bu. Deyirsən ki, kafirdir. Deyir, bəs necə kafirdir? Bəs deyirlər axı kafir, deyil, el məhli var belə. Sənə mübahisə törədir. Biraz vaxtını alıb, səni yorur, sonra çıxıb gedir. Sabah gəlir, və yaxud da 3 gündən sonra gəlir, qardaş, namaz qılmıyor hökmü nədir? Sən üçün tanıdın ki, bu adam bu adamdır. Deyirsən ki, kafir deyil. Bəs deyirlər axır elməlinin kafir deyirlər. O sənlə belə mübahisə istəyir də belə. Ləzzət eləyir. Mən də münaqişə edirəm də, yəni, dəlillərim var. Bu haldadır bəzi məsələlər burada. Nə desən, o biri rəy deməlidir ortaya ki, mübahisə törənsən.